Bu gün baş verən faciəli hadisələr Ermənistan hakimiyyətinin həm müharibə dövründə, həm də ondan sonrakı ardıcıl və cinayətkar hərəkətlərinin nəticəsidir. Konkret az xəbər verir ki, bu fikirləri Ayaç Analitik Mərkəzinin mütəxəssisi Arpini Melikyan bildirib. O vurğulayıb ki, Ermənistan hakimiyyətinin ciddi müqavimətini görməyən Azərbaycan arzuolunan bütün məsələlərdə uğur qazanaraq gündəmini sifayət qədər sürətli bir templə davam etdirir. Bu məsələlərdən biri də Şuşa şəhərinin Azərbaycanın mədəni paytaxtı elan edilməsi qərarıdır. Melikyanın sözlərinə görə bu qərar gözlənilməz deyildi. Azərbaycan da Türkiyə kimi 44 günlük mübaribədən dərhal sonra Şuşanın Azərbaycanın paytaxtına çevrilməsindən sözdə tarixi görünüşünün bərpasına bəhs etməyə başladı. Qeyd etdik ki, yalnız bu iki dövlət belə düşünmür. Bu ilin əvvəlindən bəri Türkiyə və Azərbaycanın, həmçinin Qırğızistan, Qazaxıstan və Özbəkistanın da daxil olduğu türk dilli dövlətlərin əməkdaşlıq şurası Azərbaycanın müttəmaədə olaraq Şuşanın 2022-ci ildə Türk dünyasının mədəni paytaxtı elan etməsini təklif etmişdi. Ekspert hesab edir ki, Ermənistan hakimiyyəti çolmasa Erməni tarixi və mədəni abidələrini və ibadət yerlərini qorumaq baxımından Bu məsələlərlə əlaqəli riskləri azaltmaq üçün açıq addımlar atmadı. Əksinə son aylarda Şuşa şəhəri ilə bağlı Ermənistanın ən yüksək tribunallarından səsləndirilən müxtəlif absurd bəyanatların və şərhlərin şahidi olduq. Üstəlik düşmən dəyirmanına su tökməklə bu gün Şuşadaki erməni izni tamamilə itirmə şərəfəsində olduğumuz nöqtəyə gəldik. Azərbaycan Ermənistanın səssizliyi ilə və İstənilən məsələyə müdaxilə etməməsindən istifadə edilir. Dəyərlilər izləyicilər, bir videonun da sonuna gəldik. Düşmən yaxşı bilsin ki, onların nə mədəniyyəti var, nə tarixi var, nə dövləti var. İrəvan, Göyçay, Qafan, Zəngəzur Azərbaycanın əzəli torpağıdır. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı.